In the event of landing in water, remove the life jacket from its container and pull it over your head. Önlüğün iplerini garmak vasıtasıyla berkidin ve ölçünüze uygun tenzimleyin. Tie the tape by hook and pull it tight. Önlüğü doldurmak için kapakları çekin. To inflate your life jacket, pull the toggles. Önlüğü üfürmek için üfürücü klapanlardan istifade edin. The air can be topped up by using...
Bütün kadro müsbet 7 derece Celsius'tir. Tehlikeli silahı işledik. Kapitan koruç kemerlerine bağlayan yeşil kablosu söndürene kadar yerinizde yerleşin. Ve koruç kemerlerine bağlı saplanın. Oturacağınızı nezerden geçirin. Şahsi eşyalarınızı hava gemisini unutmayın. Bagajdan açan zaman ehtiyatlı olun. Hörmətli sənişinlər, hava gəmisinin çıxış mərhələli şəkildə təşkil olunacaqdır. Bu səbəbdən xahiş edirik, koruç kəmərinə bağlayan işir qabını söndükdən sonra da öz yerinizdə qalasınız və təyyarə bələdçilərinin təyinatına uyğun hava gəmisini tərk edəsiniz. Bizimlə uçduğunuz üçün bütün uçuş həyatına təşəkkürümüzü bildiririk və yaxın gəlin sizə görüşməyə çox şad olaram. Ladies and gentlemen, welcome to Istanbul International Airport. The temperature is plus 7 degrees Celsius. Не у нас.